Rusiyanın 5 şəhərindən Azərbaycana uçuşlar dayandırılıb. Bu barədə Rusiyanın Federal Hava Nəqliyyatı Agentliyinin rəsmi saytında məlumat verilib. Qurumun martın 23-də keçirilən iclasında belə bir qərar verilib. Beynəlxalq sərnişin daşımadan söz düşmüşkən, pandemiya ilə bağlı Azərbaycanın hava yolu ilə sərnişin daşımaya məhdudiyyət tətbiqindən bir il ötdü. Ölkələrlə müəyyən charter reyslərini çıxmaq şərti ilə hava yolu ilə sərhədlər hələ də bağlıdır. Təbii ki, bu cür vəziyyət birbaşa bu sektorda fəaliyyət göstərənlərin özlərinə deyil, digər bazar iştirakçılarına təsir göstərdi və göstərməkdə davam edir. Dəyən ziyanın ölkə iqtisadiyyatında payı da az deyil. Statistika göstərir ki, 2019-cu ildə Azərbaycana gələn xarici vətəndaşların sayı 3 milyon 170 min nəfər olub. Bunun da təxminən 1 milyon 285 mini hava nəqliyyatı vasitəsilə ölkəmizə gəlib. 2020-ci ildə isə bu göstərici 5 dəfədən də artıq azalıb. Eləcə də ölkəni müxtəlif səbəblərlə əlaqədar tərk edən vətəndaşlarımızın sayında da azalma olub. Bu da ilk növbədə dirçəlməkdə olan turizm sektorunun vəziyyətinin yenidən pisləşməsinə gətirib çıxarıb. Bu il yanvar-fevral aylarında Azərbaycana gələn xarici vətəndaş Vətəndaşların sayı cəmisi 72 min nəfər olub. Bu da hətta ötən illə müqayisə edəndə, ötən il yanvar və fevralda açıq idi sərhədlər. Ona müqayisə edəndə 5,9 dəfə azdır. Azərbaycandan xaricə gedən, məsəl üçün Azərbaycan vətəndaşlarının sayında isə 13,5 dəfə azalma olub. Cəmisi 60 min Azərbaycan vətəndaşı xaricə gedib. Məsəl üçün, gəlmələri götürəndə yanvar-fevral ayında həmən o 72 min nəfər xaricidən, Azərbaycana gələn xaricidən 23% təxminən hava nəqliyyatı vasitəsilə gəlib. Və bu səyahətlərin də əksəri turizm məqsədi daşımır. Vəziyyət onu deməyə əsas verir ki, cari ildə az da olsa yalnız daxili turizmdə canlanma ola bilər. Heç bu il və yaxud da ki, gələn il 2019-cu ilin səviyyəsinə qayda bilməyəcək əlbəttə ki, optimistik proqnozlarla götürəndə bu təxminən 2023-cü ildə nəzərdə tutulur ki, 2019-un səviyyəsi, məsəl üçün, bərpa edilsin, pəncərələr açılır daxili turizm üçün, karantin rejimi müəyyən dərəcədə yumuşaldılanda insanlarımız regionlara səfərlər edir. Əlbəttə ki, biz indi də görürük ki, yanvar ayından ki, yumuşalma olub, daha çox turistik məkanlara səfərlər edib vətəndaşlarımız. Daxili turizmdə belə desək, vəziyyət normaldır, yəni nəfəs alır daxili turizm. Ekspertlər isə sərhədlərin bağlı qalmasının birbaşa iqtisadiyyata ciddi təsir göstərdiyini və bu səbəbdən məhdudiyyətlərin mərhələli şəkildə aradan qaldırılmalı olduğunu deyirlər. Azərbaycan aspektindən baxsaq məsələyə, təxminən eyni inkişaf yolunu keçmiş Pribaltika ölkələrinin təcrübəsindən istifadə etmək olar. Artıq Pribaltika ölkələrinin bir çoxu sərhədləri turistlərin üzərinə açırlar. Təbii ki, müəyyən şərtlər daxilində, müəyyən bir tələblər olmaq şərti ilə. Və bu istiqamətdə proses sürətlənməlidir. Azərbaycan hökuməti yəni uzun müddət bütün dünyada bu problemin aradan qalxmağını gözləməməlidir. Preventiv addımlar olmalıdır, amma eyni zamanda hərəkət də təmin olunmalıdır və sənaye artıq mərhələli şəkildə fəaliyyətə başlamalıdır. Yəni burada tələb formalaşmalıdır. Ekspert onu da bildirir ki, iqtisadi çətinliklə üzləşən sektorlara dəstək məsələsi də gündəmdə olmalıdır. Daha yaxşı olar ki, hökumət likvidliyin dəstəklənməsi istiqamətində proqramlar işləyib hazırlasın və bu zamanda təbii ki, bank sektoru, kommersiya bankları risk üzərinə götürməyəcəkdir. Hökumət bu riski müəyyən qədər paylaşmalıdır. Bu istiqamətdə yönələn vəsaitlərə müəyyən zəmanətlər verməlidir. Yəni, indi 500 milyon yalnız yeni investisiya layihələrinə yönəlir. Hansı ki, bilirsiniz, 2020-ci il ərzində cəmi bunun 130 milyonu verilə bildi. 370 milyonu saxlanılıb bu ilə. Nə üçün? Çünki tələb olmalıdır. Çünki iqtisadiyyat resesiya gedirsə yeni investisiya qoyuluşun heç kim düşünmür. Mövcud vəziyyətdə yaranmış problemi həll etmək lazımdır və buna görə də maliyyə təminatı mexanizmləri bu istiqamətə yönəlməlidir. Onu da qeyd edək ki, bu sahədə dayanıqlı inkişafı təmin etmək üçün yenidən müəyyən növ yardımların edilməsi üzərində düşünülür. Aysel Nəbiyeva, Bəxtiyar Nəsirli, ARB Xəbər.